Azərbaycan-Ermənistan danışıqlar bərpa olunduqdan sonra da qətiyyətli mövqeyini nümayiş etdirməkdə davam edəcək. Prezident İlham Əliyevin Nazirlər Kabinetinin iclasındakı bəyanatını şərh edən politoloqlar belə deyirlər. Onların fikrincə, rəsmi Bakının mövqeyi dəyişməz olaraq qalacaq. Cənab Prezidentin müşavirəsində toxunduğu ən vacib məsələlərdən biri Ermənistan-Azərbaycan Dağlıq Qarabağ problemi və onun həlli məsələləri idi. Cənab Prezident qeyd etdi ki, Ermənistan aprel döyüşlərindən sonra danışıqlar masasına gəlməkdən imtina edirdi, şərtlər qoyurdu, amma buna baxmayaraq Azərbaycan Ermənistanı məcbur etdi ki, o danışıqlar masasına qayıtsın. Və qeyd etdi ki, əgər Ermənistan öz işğalçılıq siyasətindən əl çəkməyəcəksə, onu acı nəticələr gözləyir. Düşünürəm ki, bu çox ciddi bir mesaj idi və əgər nəzər alsaq ki, müşavirədə Azərbaycanın iqtisadi potensialı, Azərbaycana qoyulan yatırımlar, Azərbaycanın əlaqələri, Azərbaycanda sənayenin inkişafı, kənd təsərrüfatının inkişafı məsələləri müzakirə olunurdu və səsləndirilən rəqəmlər kontekstində bu bəyanat verilirdi. Onda biz görəcəyik ki, cənab prezidentin o siyasi bəyanatın arxasında onu dəstəkləyən iqtisadi potensial var, hərbi potensial var, siyasi potensial var ki, bu da Azərbaycanın beynəlxalq nüfuzu ilə əlaqədar olan məsələlərdir. Cənab Prezidentin Nazirlər Kabinetindəki bu çıxışını təbii ki, həmsədr ölkələr, həmsədr ölkələrin nümayəndələri, deməli, həmsədrlərin özü və Ermənistan çox diqqətlə izləyirlər. Və münaqişə ilə bağlı ölkə prezidentinin mövqeyini biz daha bilmək istəyirlər ki, mövqedə hansı dəyişiklik var. Dəyişiklik yoxdur. Azərbaycan münaqişənin həlli ilə bağlı həmişə konstruktiv mövqedə olub. Cənab prezident dəfələrlə ən yüksək beynəlxalq kürsülərdən bəyan edib ki, bəli, biz münaqişənin dinc yolla həllinə sadiqik, lakin münaqişə yalnız və yalnız ərazi bütövlüyü çərçivəsində həll olmalıdır. O ki, qaldı xalqların öz müqəddəratını təyin etmək hüququna, ermənilər bir dəfə ondan istifadə ediblər və Ermənistan dövləti var. Erməni xalqı ondan istifadə edib bu hüququndan. Və ona görə ikinci bir erməni dövləti Azərbaycan ərazisində yaradıla bilməz.